İsrail'den humanitar nümayəndə heyəti Bakıya gəlib. Dünən iyunun 12-sində İsrail'in ən yaxşı pediatrları könüllü olaraq onlarla uşaqları sağaltmaq üçün Azərbaycana gəliblər. Bu barədə İsrail'in Azərbaycandakı səfirliyinin Facebook səhifəsində məlumat verilib. İsrail'in ən yaxşı pediatrları Azərbaycanda onlarla uşağı sağaltmaq üçün könüllü olaraq Azərbaycana gəliblər. Biz birlikdə uşaqlarımıza sağlamlıq və ümid gətiririk fikirləri paylaşımda yer alıb. Qeyd edək ki, layihənin təşəbbüskarı Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevadır. Xatırladaq ki, Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva xeyriyyəçilik, təhsil, səhiyyə və digər məsələlərlə bağlı humanitar addımların təşəbbüskarıdır. Heydər Əliyev Fondu daima uşaqlar və onların problemlərini diqqətə saxlayır, xüsusən də valideyn qayğısından məhrum olan fiziki qüsurlu uşaqların əsl himayəçisi kimi fəaliyyət göstərir.